Xeyr, razı deyiləm. Tez-tez sönür, işıq gələndə təzdən sürətlə verirlər. Bir neçə dəfə soyuducumuz yanıb, kompüterimiz yanıb, televizorumuz da yanıb bir dəfə. Yəni, ki, razı deyiləm. O, kəsilmir, sadəcə qiymətlərdən narazıyam. Yəni, kəsilməyində kəsilmir. Əhmədli tərəfdə yəni işıq kəsilmir. Sadəcə qiymətlər bahadır. Qış gəlir, vabşi baha olacaq. Bu podstansiya dağlanacaq razı idim. Bu partlayış oldu. Amma yenə yaxşıdır. Ödür, normalni. Arada fasilə zad olmur. Hər şey normalidir. Elektrik enerjisi, təminatlar, narazılığımız yoxdur. Hərdən işıqlar sönür, o da normal bir hal kimi qəbul edirik. Ola bilmir ki, biz aylarla, illərlə, həftələrlə işıqsız qalaq, yox. Arada olan bir şeydir, o da ki, keçib gedən şeydir, haldır. Rasiyam, normaldir. İşığınız varmı? Var. Olur, hərdən lap belə. Çox uzun çəkmir, sonra bərpa edirlər, testiklə. Normaldir, amca. Nadir hallarda məndə enerji təminsizliyi olur. Bugünkü gün bizim enerji ilə əlaqədar bir problemimiz yoxdur. Mənim evimdə daim işıq var filan. İşıqlar keçmir, bunlar hamısı qaydasındadır, amma biraz indirsələr qiymətləri aşağı yaxşı olar. Üşüyə-üşüyə qalırıq, ancaq istifadə eləmirik, razı deyiləm. Heç nə qazdan, nə işıqdan, heç birinə. Bizdə var, amma rayonlarda yaqın ki, yoxdur. Yəni, davamlı yoxdur. Yəni ki, biraz narazıyıq. Mənə elə gəlir ki, həddən artıq çox yazır elektrik. Qiymətdən heç razı deyilik, maaşlar ödəmir. Maaşımız elektrik, su, qaz və salam. Belə şikayətimiz yoxdur. Kəsintilər də ki, çox cüz olur. Çox şükür, yaxşıdır. Kəsilmir, yox. Əvvəllər sovet vaxtından sonra biraz olmuşdu, yox, indi yaxşıdır, şükür Allah'a. Kəsiləndə də bir dəqiqə çəkmir, düzəlir.